Rəqqasə Sevda Sanaliyevanın paylaşdığı foto sosial şəbəkə izləyiciləri tərəfindən müzakirələrə səbəb olub. Bir az Yeni Çağ Aza istinadla xəbər verir ki, Sevda Instagram hesabında yeni fotosunu paylaşıb. Sinə dekoltesi ilə diqqət çəkən rəqqasə bəzi izləyicilərin qınağına tuş gəlib. Onun həyat yoldaşından boşanandan sonra belə açıq-saçıq geyindiyini yazıblar. Həmən fotonu təqdim edirik. Qeyd edək ki, Sevda bu ilin iyun ayında ikinci həyat yoldaşı Cəmildən də boşanıb.